Sonrasında həddən artıq, elə belə deyə də, iğne ilə gör qazmaq. Bu da elə bir şey. Hədislərdə, xüsusən bu digər məzhəbin kitablarında, mələkələrdən sonra gəlir əleyhissalam. Məsələn, Cəbrail əleyhissalam, İsrafil əleyhissalam və s. Peyğəmbərlərin adından sonra Musa əleyhissalam, İsa əleyhissalam. Yox, Peyğəmbərimizdə də əleyhissalam var. Mövzu o deyil. Mövzu Peyğəmbər və mələkədən səvayə. Məsələn, İmam Əli, Fatimə-i Zəhra, Həsən Hüseyin. Bunlardan sonra, bunların adından sonra Əhl-i Sünnənin imamları, o qədimlər, indi vəhabiləşmişlər yox. Qədimlər nə yazırlar? Hamısı yazırlar əleyhissalam. Əli, əleyhissalam, rəziyallah yoxdur. Əli, əleyhissalam, Fatimə, əleyha, əssalam, Həsən, əleyhissalam, Hüseyin, əleyhissalam, Ömər, radiyallahu ənhu, Əbu Bəkir, radiyallahu ənhu. Belə yazılır. Ya özləri yazma qədimdə. Həmən bu dərsdə bir-bir faktları gətirirəm ən qədim mənbələrindən ki, qədim əhl-i sünnədə Əhl-i Beytin adından sonra necə mələkə və Peyğəmbərlərə əleyhissalam deyilirmiş, burada da nədir? Həmən şey deyilir. Amma indikilərsə o əleyhissalamı deməyi nə sayır? Bidət sayır. Yəni kim Həsən... Hətta Həzrəti də hər üçün bidət sayır. Onu qoyuram kənara. Kim Həsən, Fatimə sözündən sonra əleyhissalam desə, bidət edib, günah edib. Bu, vəhabiləşmiş və yaxud vəhabilərin nədir fikridir. Amma qədim sünnə alimlər, qədim Buxari, Müslim, filan, Əhməd ibn Həmbəl, o, bu, belə deyə də, o məzhəbin sütun alimləri, onlar Əhl-i Beytin adından sonra əleyhissalam. Ayşə, radiyallahu ənhə, Fatimə, əleyhissalam. Aydın? Və burada da böyük bir Qurandan dəlil var. İnşallah onu baxdığımız olsa... O əleyhissalam İmam Baqirə, İmam Sadiqə də deyilər. Hamısa İmam Həsənə. Hələni sünni miqdarında bulardır. Bizim əqidəmizi qoyuram kənara. Biz Peyğəmbər dönəminə yaxın dönəmdən danışılır. Və sonradan vəhabiləşmədən yox. Yəni bütün 12 imama deyilər əleyhissalam. Bizdə bizim yox. Sünni alimləri. Teymiyyəyə cəhd olanlar. İmam Hüseynə qədər. İmam Hüseynə qədər. Aydın, bu şeylər fakt kimi var, yazılıb da, Buxarının, Müslümin və onlardan da qabaq, alimlərin əli ilə yazılıb. Amma indiki vəhabilər, əlacları olsa, o əleyhissalamları neynirlər, rəziyallahla, əşirlər ki, Peyğəmbər mələyə müraciət elə bir titulunda bunlara müraciət olunur. Yəni, bəzi insafları Kəbəmallah və Vəcə əleyhissalamı, onu da əleyhissalamı. Bu xütbəvi səhv eləmirəmsə, Sahibəzaman məscidində olanda olubdur. Bir 7-8 il bundan qabaq təxminən.